Salam, Açıq Qapı layihəsində sizi xoş gördük. Görüşünüzdə gəldim ki, ölkəmizdə yaranmış mövcud problemlər haqqında nəsə danışım. Əslində sizin başa düşməniz qəliz iş deyil, mənim danışığım qəlizdir. Yenə də bütün çətinlikləri nəzərə alıb sizə əhsən deyirəm. Əhsən deyirəm ki, bir məsələnin başa düşmədikdə onun kökünə getməyib öz bildiyiniz kimi anlayırsınız. Amma başa düşün, başa düşün ki, gözdən düşməyəsiniz. Elə bu anlamamağımız üzündən elə bir vəziyyətə gəlib çatdıq ki, öz torpaqlarımız işğal olunduğu halda, millətimizin yurd yuvasından didərgin düşdüyü bir zamanda bizim gənclər kimlərinsə sözlərinə uyub, kimlərinsə verdiyi mənasız vədlərə aldanıb, öz ölkələrindən cənnətə getmək ümidi ilə Suriya torpağına yollandılar. Suriya, nə Suriya? Özgələrinin əli ilə viran olan məmləkət. İndi bu məmləkətin başı üzərində Amerika və İsrail adlı qara buludlar yerləşir. Bu buludlar nə zaman istəsələr guruldayıb, Suriyanın quraqlıq çöllərinə mərmi yağışı yağdırırlar. Ad da olur ki, bu qara buludlar Suriyaya xoşbəxtlik, bolluq, ədalət gətirmək üçün gəliblər. Xoş gəlib, bəla gətiriblər. Əslində, bütün dünya bilir ki, İsrail ilə Amerika elə qonaqlardırlar ki, qapıdan gəlişlərinə icazə verməsən, pəncərədən girəcəklər. Ya gərək tamamilə bu vaxtsız gələn qonaqlara baş əyib xidmətlərində durasan, ya da İran, Rusiya, Çin dövlətləri kimi qapın pəncərən dəmirdən olsun. Qapına gələn qonaqlardan istədiyini gülçüsəklə, istədiyini şillə qapazla qarşılayasan. Bu dünya siyasətinin başlıca qanunlarından biridir qədəş. Azərbaycan. Mənə maraqlıdır, bu torpaqdan Suriyaya gedən həmvətənlərimiz, məgər səmtlərini Suriyaya yox, Qarabağ tərəfə salsalar və orada döyüş vaxtı dünyalarını dəyişsələr, cənnətə getməyəcəklər? Niyə elə mənim bəlalı xalqımın geri zəkalı nümayəndələri cənnəti başqa yerdə axtarırlar? Niyə Süleyman Rüstəmin cənnət görmək istəyən Azərbaycana gəlsin fikirləri ilə barışmırlar? Deyəsən, Suriyaya gedən həmvətənlərimizin düşüncələri tamam başqa cürdür. Cənnətə getmək üçün ya ərəb olmalısan, ya da ərəb ölkələrində ölməlisən. Vallah və billah, mən belə əsarı qana bilmirəm, qanmaz olub da dolana bilmirəm. Yəqin ki, xoşqədəm Hidayət qızının təqdimatında çəkilən Səni axtarın verilişinə baxmısınız. Veriliş ideya baxımından çox yaxşıdır. Müxtəlif səbəblərə görə bir-birindən ayrı düşən doğmaları qovuşdururlar. Lakin son vaxtlar mətbuatda yayılan məlumatlar məni çox narahat etdi. Kimi dedi, Xoşqədəm xanımı Suriyada ayağından vurublar, daha onun qədəmləri xoş olmayacaq, kimi dedi, artıq o veriliş bağlanmaq üzrədir və s. Nəhayət son çıxışında Xoşqədəm xanım bütün deyilənlərə təkzib etdi. Suriyaya bir nəfərin dalıca getdiyini söylədi. Aparıcı Suriyanın şimal paytaxtı sayılan Hələb vilayətini axtarış üçün getdiyini desə də, mənə bir o qədər də inandırıcı gəlmədi. Çünki axtarılan şəxs qaldı bir kənarda, Xoşqədəm xanım Suriyanın dərdlərindən, problemlərindən danışmağa başladı. Müharibənin Suriya xalqına vurduğu ziyanlardan ağız dolusu moizə etsə də, bəsirəti açıq insanlara heç cür təsir edəmədi. Necə təsir etsin ki, dildə müharibəni, terroru pisləyən bir insan əmələ çatanda başqa iş görür. Terrorçuların rəhbərini zərər çəkən qismində danışdırır, əlinə terrorçuların silahını alıb saqqallı gədələrlə xatirə şəkli çəkdirir, sonra da insanlığın qeyri-adi fəryadı ilə müharibənin fəsadlarından danışır. Bəzi televiziya işçiləri, telekanal rəhbərləri və jurnalistlər bir dəfəlik başa düşməlidirlər ki, bu cılız insanları Əsəd və Əsəd rejiminə qarşı qışqırtmaq, Suriyada baş verən bütün prosesləri dünyaya çatdırmaq deyil. Məsələ gün kimi aydındır ki, Suriyada əsil müxalifət kukla rolunu oynayır. Atılıb düşənlər isə terrorçulardır. Bizdə də dünyadan bixəbər insanlara terrorçuları müxalifət adı ilə təqdim edənlər var. Mən belə insanları şiddətli şəkildə qınayıram. Xoşqədəm xanıma da məsləhət görürəm ki, məğzini bilmədiyi məsələ haqda mövzu qoyub veriliş aparmasın. Çünki hər etdiyimiz əmələ görə hesabat verəcək. Allah bizi əylini düz kimi qələmə verənlərdən qərar verməsin. Bu yaxınlarda Suriyada prezident seçkiləri başa çatdı. Səs-küy kəsildi, məsələ aydınlaşdı. Suriya xalqı kənar ölkələrin müdaxiləsinə aldanmadı və özlərinin dəstəklədiyi adamı da seçdilər. Bir yığın adamlar saqqallarını uzatdılar ki, sözləri keçsin. Olmadı. Əsəd yenə çempion oldu. Mənim dediyim odur ki, dünyada nə baş verir, versin. Sən öz xalqını qoru. Öz torpağına laqeyd olub başqa torpaqlarda canfəşanlıq etmək sağlam idrakın məhsulu deyil. Bizim söhbətimiz bitdi. Mən öz idrakımın məhsulu olan şeirlərimdən birini sizin üçün deməsəm əcib olar. Başımıza cin vurmasa şeytan vurur. İndi müsəlmanı müsəlman vurur. Başımıza cin vurmasa şeytan vurur.
indi müsəlmanı müsəlman vurur. Get-gedə Avropalaşan mollamız şam namazından sonra şampan vurur. Neftimiz əslində qutarmış bizim, indi kanalizasiya fontan vurur. Cəngidə mərd düşmənimiz yox bizim, hamı kürəkdən tapıb imkan vurur. Öz başına qalmadığı üçün yəqin, öz başına Azərbaycan vurur. Evdəki şalbanları ram eyləyən, çöldəki şalbanlara elan vurur. Öyrənirik adı qanın qiymətin, hisslənirik beynimizə qan vurur. Bardakı ceyranlara beş vermişik, ofçu nişangahını asan vurur. Cismi qurursuz üzü nursuzlara, şilləni şeyri ilə qəzəlxan vurur. Şilləni şeyri ilə qəzəlxan vurur. Mənim şeyrim və baxdım bitdi. Sizi Allaha tapşırıram. Ayıq olun. Ayıq olun ki, cənnət adı ilə cəhənnəmə getməyəsiniz. Sağ olun, salamat qalın.